Salam, hər vaxtınız xeyir olsun. Bugün çiyev kotleti hazırlayacağam. Bunu da sizinlə çəkib bölüşmək istədim. Çiyev kotleti bizim evin çox sevdiyi yeməkdir. İlk dəfə də reseptini keçirəm. Çox pişirdiyimə baxmayaraq ilk dəfə video çəkirəm. Gəlin bir yerdə baxaq. İnanıram ki, sizin də çox sevdiyiniz yeməklərdən biridir. Biraz çətindir, çətin kimi görünür, amma pişirməyə dəyər, çünki yiyəndə adama ləzzət eləyir. Həmin anı yaşamağa dəyər. Çiyev kotleti üçün bizə nələr lazımdır? Mən birinci ətdən başlamışam. Çiyev kotletini hamımız bilirik ki, toyuğun döş ətindən istifadə edirlər. Bizdə toyuq yeməyən vətəndaş var deyə mal ətindən də, can ətindən də götürmüşəm bir hissə. Onun üçün hazırlayacağam. Və bunlar ədviyyatlardır. Böyle yanıma qoymuşam, hansından işlətsəm sizə də xəbər edəcəm. Qalan şeylərdir. Yağdır, suxarıdır, yəni çörək qurusudur. Biraz sonra əlavə edərəm. Yağı soyuducudan daha erkən çıxarmamışam ki, əriməsin. Toyuq ətini belə nazik dilimlə kəsirəm. Çiyev kotletini farş ətdən deyil hazırlayanlar olur, amma mən belə dilim şəklində kəsib, biraz döyəcləyib o şəkildə kotletimizi hazırlayacağım. Çünki mənim hazırladığım çiyev kotleti klasik kotlet reseptidir, yəni çiyev kotletinin klasik formasıdır. İndi onun içərisinə, məsələn, göyərti və başqa şeylər də əlavə edənlər olur. Amma mən belə sadəcə yağla, biraz da pendirdən istifadə edəcəyim çərz üçün. Mal ətini də eyni şəkildə dilimlərə ayırıram. Can ətidir. Can əti daha tez bişir, yumuşaq olur. Ona görə götürmüşəm. Toyuğun bu sümüyündən də sup edərəm yəqin ki. Çiçək ətləri döyüşləmək mərhələsinə əti taxtanın üzərinə yerləşdirdim. Üzərinə biraz duz səpirəm. Burada duzdur, sarımsaq qurusudur və biraz göyərti var, qarışıq. Ondan üzərinə çəkirəm, qara istiyotudan səpirəm, biraz qırmızı istiyot, biraz da qırmızı pul biber səpəcəyəm. Yəni bu ədviyyatlar hər kəsin damaq dadına uyğun götürülənir. Kim hansından istəsə o cürdə blanketlərini hazırlaya bilər. Ətləri belə dövürəm, amma toyuq əti çox yumuşaq olduğundan onu çox döyəcləyib taxtaya yapışdırmaq olmaz. Yəni birazca üzərində çəkici gəzdirsə kifayətdir. Я чищу картошку. Картошка. Мам, я чем Элиса? Да. Ле. Сань, не пакет не тут мусан картофу. Алин, час не мусан? Я уже несколько раз уже порезался. И хочу еще раз. Так, чтоб перестуховался. Это я то. Я сюют картофлары, не дали бы солью, чем мачо мейлесен. Хватит ты? Нет, еще две. Ха, дятир, оладо юясан, палчик пустит. Sizdə də mal əti sevənlər, toyuq əti sevənlər yoxdursa, baxın, mal əti ilə də eyni qaydı ilə langetlər hazırlayıram. Mən can əti götürmüşəm ki, yumuşaq olsun, tez bitsin. Onları da eyni şəkildə döyüb yığacaqam. Ətlərin hamısını döydüm. Belə görünür ki, mal əti toyuqdan daha çox oldu. Deyirsən, bizdə rəsulun yeməyinə yiyəsi yox bu gün. Baxın, İlyas da kartofları. Nə qarsan, İlyas? Hərdi, masla çöşəm. Hə, dur, yağ töç üstünə. İlyas kartofları soydu, yudu, doğradı, üstünə, duzunə. Səp deyil, səp. Biraz da. Aha, bəsdir. Qapağın bağla. Biraz da sarı çöş. Rəngi də qəşək olsun. Bir də bilirəm, bizim burada ximeyli sünəliyimiz var. Bəsdir, İlyas. Sevimli, bəsdir, ədviyyatımız var ximeyli sünəli. Mən çox xoşum gəlir bunun dadından. Hamısı otlardır, ətirli otlar. Bundan biraz səhv üstünə. Səhv qarışdır, qoyaq soğuyablar bişsin. Mama dolaqda kimi kotletləri hazırlasın. Qaşıq gətir, indi qarışdır. Böyük qaşıq gətirdim. Biraz daha duz səfaq, az olar bir də. Qarışdır. Qarışdır.
İlyas kartoşkanı aparsın pişmeye, kartoşkanı devam edeyim. Bizde böyle bir adet var ki, kimin istediği yemeği pişirsem, istiyor ki mütləq o da pişirilməsində iştirak eləsin, gəlsin, kömək eləsin, yerlə yanımda dursun, baxsın. Həm ataları, həm uşaqları, kim hansı yemeği xoşlayırsa, mənlə Tayo həmin yemeği pişirəsdir. İlyas da ən sevdiyi yemeği olduğu üçün kömək eləmək istəyir. Mən belə yağdan dilimlə kəsdim, nazik olmayan. Onları belə təxmini barmaq qalınlığında doğruyuram. Bu da pendirdir. Pendiri də doğruyuram. Pendirlə uşaqlar çox sevirlər. Yağ yumuşalır, duru hala çevrilir kotletin arasında. Amma pendir yumuşalır, amma öz formasını itirmir. Belə doğruyuram. Hələlik sonra bu dilimləri ətin ölçüsünə görə yenidən hissələrə ayıracağım. Baxın, belə bir tikə, bir hissə toyuq ətindən götürdüm. Üzərinə biraz yağ yerləşdirirəm. Biraz da pendir bildim yerləşdirib bu şəkildə büçürəm dolma kimi. Amma hər tərəfini bağlamaq lazımdır ki, həm pendir, həm də yağ ətlə örtülsün. Əlimlə də belə düzəliş verirəm, kotlet formasına gətirib bir kənara yığıram. Eyni qayda ilə bütün ətləri belə kotletə bənzədəcəyəm. Böyük olan yağ dilimlərini də ortadan ayırıram. Baxın belə. Belə həmçinin mal ətini də mal ətini kotlet formasına salmaq daha asan olur mənə görə. Çünki o biraz sərt olduğu üçün daha yaxşı saxlayır formasını. Bütün kotletləri eyni formada yığdım. Yağı qoymuşam artıq biltənin üzərinə qızmağa və bu kotletləri qızartmaqda istifadə edəcəyim şeylər yumurtadır, undur, bir də su xəridir, yəni çörək qırıntısının ovuntuları. Çörək qurusunun ovuntuları. Unun içərisində bir çimdik duz əlavə edib qarışdırıram. Yumurtaya da duz səpmişəm, qarışdırıram. Hələlik 3 yumurta götürmüşəm, amma kotletim çox olduğundan düşünürəm ki, 3 yumurta kifayət etməyəcək. Bu da suxarikdir. Bunu istəyirsiniz, çörəyi evdə, sobada qızardıb, qurudub, blenderdən keçirdə bilərsiniz və yaxud hazır suxariklərdən. Əvvəlcə kotleti götürürəm. Baxın, yağ əlavə eləmişəm. Yağını biraz çox əlavə etməliyik tabiya. Çünki bu kotletlər qalın olduğu üçün bol yağda qızarmalıdır ki, içərisi də hər tərəfi də yaxşı pişsin. Yağın qızmağını yoxladım belə çəngərlə. Əvvəlcə kotletimizi una batırıram, daha sonra yumurtaya batırıram. Yumurtaladıqdan sonra yenidən suxariya batırıram. Hər tərəfi suxari ilə örtüldükdən sonra yenidən yumurtaya və yenidən suxariya. Yenidən yumurta, yenidən suxarı eləyən zaman bu kotletlərin üzəri bir nazik qat kimi, çörəyə bənzər, belə dadlı bir qat kimi tutuşur. Xırçıltılı olur, çox ləzzətli olur. İki dəfə eyni prosesi təkrar eləyəndə. Və yağa, qızmış yağa, tavaya əlavə eləyirəm kotletləri. Baxın, mal ətindən olan kotleti də eyni qayda ilə eləyirəm. İstəsəniz əllə, istəsəniz mətbəx əşyası ilə bunu eləyə bilərsiniz. Hansı rahatdırsa. Yenidən una bir dəfə batırıram, amma yumurta və suxariya iki dəfə olmaqla. Tavaya yerləşdirirəm. Tavanı da çox güclü eləmirəm. Məsələn, 9-dursa maksimum dərəcəsi mən 7-də saxlamışam. Qoy yaxşı pişsin, yanmasın üzəri. Əlimizlə də kotlet formasına düzəliş veririk ki, səliqəli olsun forması görünüşü. Yəni, bu yumurta sıxar elədir ki, yayıla bilir kənarlardan çıxıntılı şəkildə. Bütün kotletləri beləcə qızartdım. Yığdığım qabın alt hissəsini hələlik salfet kağızları sərmişəm ki, artıq yağı özünə çəksin. Üzərinə də bir kağız sərib, qalan kotletləri də üzərinə yerləşdirirəm. Hə,
Kartofları sobaya pişmeye koymuştu. 180 derecede artık pişip hazırdı. Pişmesini de böyle yokluyorum çengelle. Hem kızarıp yüncül, hem de çiğ yup yumuşaktı. Yaxşı pişip. Yemeğimiz hazırdı. Süre kadar atılmışız. Bakın sekreterlerimi göstermek istedim. Bakın bakın. Rumyanla Cefer'i çişmiş de yaxşı giderdi. Bakın. Karışık yutmuşam. Bu taraf toyuqdu deyirsən. Bu tarafta Malatina olanlardı. Ondan sıkıp yerine daha lezzetli olur. Düşünürüm ki. İndi kəsib içərisini də sizə göstərim. Hər biri çox yaxşı pişib içəriləri də. Üzərləri də xırçıltılıdır. İçəriləri yağın sayəsində belə sulu qalıb. Baxın. Yəni sulu çox ləzzətli olub, qurumayıb kotletlər. Pendiri də öz yerində hazırlayın, ləzzətlə yeyin. Hər birinizin evinə bol ruzu, bərəkət, qazanc arz edirəm. İzlədiyiniz üçün çox sağ olun, minnətdaram. Bəyəndinizsə, bəyən düyməsinə basın, kanalımıza abunə olun ki, yeni videolarımızdan xəbəriniz olsun. Sağ olun, sağlıqla qalın. Hələlik.